Salam, paytaxt Bakıdan və regionlardan xəbərimiz var. Zəngin gündəmi ilə seçilən həftədə Azərbaycan mədəniyyəti öz qələbəsini qeyd edir. Anonslara nəzər salaq. Azərbaycan mədəniyyətinin növbəti uğuru Kəlağayı UNESCO-nun siyasında. Arif Məlikovun müəllif konserti keçirildi. İnquşetiya tarixi və müasirliyi bir arada. Nabat filminin qazandığı uğurlar. Qanlı Yanvar filminin yaradıcı heyəti ilə görüş keçirildi. Teatrlar yeni əsərlər təqdim etməyə davam edir. Azərbaycanın görkəmli dramaturqu Cəfər Cabbarlı. Axşamüstü Qarabağdan. Növbəti uğurumuza sevinə bilərik. Xalçaçılıq, aşıq sənəti, milli tar, çövkən oyunundan sonra Kəlağayı da UNESCO-nun siyahısında öz yerini aldı. Azərbaycan mədəniyyətinin bu uğuru hər birimizi sevindirir. Milli dəyərlərimizə isə sahib çıxmalıyıq. Yoxsa onlara sahib çıxmaq istəyənlər tapılır. Təbii ki, buna nail ola bilməyib, layiqli cavablarını alsalar da. Mətbuat konfransında isə digər önəmli məsələlər də müzakirə olundu. İzləyək. Mədəniyyət və Turizm Naziri Əbülfəz Qarayev mətbuat konfransı keçirdi. Müxtəlif məsələlərə həsr olunan tədbirdə nazir öncə Bakı prosesi haqqında ətraflı məlumat verdi. Belə ki, dekabrın 2-sindən 3-cü Dünya Mədəniyyətlər Arası Dialog Forumunun hazırlığına başlandığını bildirdi. Forumun 2015-ci ilin mayın 20-21-də gerçəkləşəcəyini deyən nazir, müxtəlif ölkələrdə və beynəlxalq təşkilatlarda bununla bağlı təqdimatların keçirildiyini bildirdi. Əbülfəz Qarayev gələn il fevral ayının 1-dən mayın 1-nədək bu mövzu haqqında ən yaxşı televiziya verilişi və məqalə müsabiqəsinin keçiriləcəyini vurguladı. Bakı prosesi artıq bir fenomenə çevrilərək Azərbaycan tərəfindən təşəbbüs olunmuş mədəniyyətlər arası diyaloqun bir-birinin anlaşması, daha yaxından tanınması və mədəniyyətlərin arasında bu mübadilənin keçirilməsinə yönəlmiş bir proses olaraq qəbul olundu. Daha sonra nazir 24-28 noyabr 2014-cü il tarixində UNESCO Hökumətlərarası Komitəsinin Parisdə keçirilən 9-cu sessiyasında Azərbaycan Kəlağa sənətinin də siyahıya salınması barədə fikirlərini bölüşdü. Fərəh doğuran hadisə baş verdi və hesab edirəm ki, hələlik yetərli biz onun işıqlandırılmasına nail olmamışıq. Söhbət Kəlağayının UNESCO-nun siyahısına daxil olmasından gedir. Bu günləri Azərbaycan artıq neçə il dalbadal, neçə dayan tənəffüs olmadan hər il öz mədəni irsini bəşəriyyətin siyahısına daxil etdirə bilir. Nazir ermənilərin təqdim etdiyi lavaş faylı haqqında UNESCO tərəfindən verilmiş qərara da toxundu. Bildirdi ki, Azərbaycan və Türkiyə tərəfinin səyləri nəticəsində fail ermənilərin təqdim etdiyi formatda deyil, ədalətli formada siyahıya daxil edildi. Düzəlişdən sonra UNESCO qərarında bildirdi ki, lavaş bütün regionlarda hazırlanır və bu element ermənilərin eksklüziv çörəyi deyil. Real olaraq bu günləri Ermənistanda lavaş bişirirlər. Heç kəs bunu inkar etmir, amma bu lavaş burada da bişirilir, Türkiyədə də bişirilir və digər yerlərdə bişirilir. Bunun hər hansı bir millətə məxsusluğu haqqında söhbət gedə bilməz. Əbülfəz Qarayev onu da nəzərə çatdırdı ki, Azərbaycan beynəlxalq təşkilatlarda ona görə söz sahibidir ki, ədalətli mövqe tutur və digər xalqların mədəniyyətində ideya irəli sürmür. Bir sıra balet, simfonik əsərlər və film musiqilərinin müəllifi olan Arif Məlikovun müəllif konserti keçirildi. Bu haqda daha ətraflı əməkdaşlarımız danışacaq. Görkəmli bəstəkar Arif Məlikovun müəllif konserti oldu. Konsert Üzeyir Hacıbəyli adına Azərbaycan Dövlət Simfonik Orkestrinin müşayiəti ilə keçirildi. Mən hamıya çox sağ ol deyirəm, bəbüyü görürəm, hava pis, maşınlar çox, tıxaclar dolu, amma filarmoniya qapısı açıq, millətin ardı gəlir. Deməli, millət maraq var ki, o gəlir bura. Onu məcbur eləyib, ağacdan bura gətirmirlər. Mənə çox xoşdur ki, millət öz bəstəkarlarının qədrini bilir.
Bədii rəhbər və baş dirijor isə Rauf Abdullayev olan konsert müəllifin Metamorfozalar simfonik poeması ilə başladı. Tədbir 2 saylı simfoniya, 6 saylı simfoniya, fortepiano və orkestr üçün ifalarla davam etdi. Qeyd edək ki, ictimai xadim, SSR xalq artisti və dövlət mükafatı laureatı Professor Arif Məlikov bir sıra balet, simfonik əsərlər və film musiqilərinin də müəllifidir. Bəstəkarın müəllif konserti Mədəniyyət və Turizm Nazirliyinin təşkilatçılığı ilə Müslüm Ağamayev adına Azərbaycan Dövlət Filarmoniyasında keçirildi. Həftə ərzində baş tutan konsert buraxılışları bununla kifayətlənmir. Amma bu barədə bir qədər sonra. Hələ ki, Azərbaycanda ilk dəfə keçirilən İnquşetiya Mədəniyyət Günləri haqqında məlumat verəcəyik. Belə ki, 70 rəssamın işinin nümayiş olunduğu sərgidə İnquşetiya tarixi və müasirliyi tablolarda əks olundu. Azərbaycan Mədəniyyət və Turizm Nazirliyi, İnquşetiya Mədəniyyət Nazirliyinin nümayəndələri və çoxsaylı qonaqların iştirakı ilə İnquşetiya Respublikasının Mədəniyyət Günləri keçirildi. Burada bir oxşarlıq da mən tapdım Azərbaycan dekorativ tətbiq sənəti ilə. Aydın məsələ ki, bir bölgədə, bir regionda yaşayan millətlərdir və sözsüz ki, oxşarlıq bağlıq olacaq. O ki, qaldı rəhkarlıq əsərlərinə. Bunların bir maraqlı bir kolajdır məni diqqətimi cəlb elədi. Daha çox Rusiya rəssamlarının kolajına uyğundur. Aynı məsələ ki, Rusiya ərazisində yaşayan bir xalqdır. Bu da belə olmalıdır. Mövzu, motiv Azərbaycan rəssamlarının motivinə uyğun gəlsə də, amma işləmə texnikası, işləmə üslubu daha çox Rusiya rəssamlıq məktəbinə daha yaxındır. Tədbir Azərbaycanda ilk dəfədir keçirilir. Burada İnquşetiya, Tarix və Müasirliyi adlı dekorativ tətbiqi sənət və 70-dən artıq rəssamın işi təqdim olundu. İnquşetiyanın Mədəniyyət Nazirinin müavini Aliya İlyasova çıxış edərək belə tədbirlərin ölkələrarası mədəni münasibətlərdəki əhəmiyyətindən danışdı. Gecədə iştirakçılara nümayiş olunan əsərlərin toplusundan ibarət dərgilər də hədiyyə edildi. Keçid alırıq ekran əsərlərinə. Nizami Kino Teatrında Nabat filminə həsr olunan mətbuat konfransı keçirildi. Filmin uğrundan danışan yaradıcı heyət maraqlı faktlar da açıqladı. Belə ki, çəkiliş vaxtı möcüzəli anlar baş verib. Necə? Bu haqda rejissor özü danışdı. Nizami Kino mərkəzində Nabat filminin mətbuat konfransı baş tutdu. Mən düşünürəm ki, Nabat filminin konkret tamaşaçısı var və ümumiyyətlə düşünürəm ki, sinemada konkret tamaşaçı olmalıdır, auditoriyası olmalıdır. Nabat filminə tabi teenager gəlib baxmayacaq. Cavan uşaq 14 yaş, 15 yaş. Amma orada mən ki, tam dolmuş zalı görəndə hətta ki, yadımdadır ki, kört sevinə-sevinə gəldik. İçin fulldur. Yaxşı, amma mənim üçün amma təcrübədir ki, almanlar Nabata münasibətində olacaq. Filmin qazandığı uğurlardan danışan rejissor Elçin Musaoğlu baş verən möcüzələrdən də söhbət açdı. Aktris oldu, Mahmud Şofu gəlir. Dedim ki, Rövşənim ki, saxlayın onu, indi gəl, cumacaq ona canavaca. Ve bu, mahnı oxuyor, ay ya, elə bir pişbalı ilə danışır, ne pişirir. Ucu, gəlin bunu yanı, deyim, ay kız, deyəm, işimiz qalar yazıq. Keç bu tərəfə, bir yavaş-yavaş, yox, gəldi bunun qalanda diz çökdü, qurt gəldi, düz üzbəz deyandı bundan, başladı bunu böyle yalan. Nabat filmi Cəfər Cabbarlı adına Azərbaycan Film Kinostudiyasının istehsalıdır. Hazırda sözü gedən filmdən tez-tez bəhs edilir. Belə ki, ekran əsəri Venesiya Beynəlxalq Film Festivalı, Milan Film Festivalı, Venesiya Neapolda 2014, 50-ci Chicago, 38-ci San Paulo, 27-ci Tokyo, 63-ci Mannheim Heidelberg, 18-ci Tallinn Qara Gecələr, 45-ci Hindistan, 8-ci Asiya Sakit Okean, 14-cü Mərakeş, 26-cı Palm Springs Beynəlxalq Film Festivallarında mükafatlara layiq görülür. Thank you.
Mədəniyyət və Turizm Nazirliyinin sifarişi ilə çəkilən filmdə Nabat adlı yaşlı qadından bəhs edilir. Sözü gedən qadın müharibə şəraitində olan kənddə yaşayır. Bir gün məlum olur ki, bütün əhali kəndi tərk edib. Amma buna baxmayaraq Nabat orada qalır. Kənd xarabaya çevrilməsin deyə o hər gecə evlərin işıqlarını yandırır. Bu isə düşmana hücum etməyə imkan vermir. Qeyd edək ki, obrazları Fatimə Matamedariya, Vidadi Əliyev, Sabir Məmmədov və Fərhad İsrafilov canlandırıb. Azadlıq arzusu təkcə bir millətin mənəvi sərvəti deyil. 20 yanvar hadisələrindən bəhs edən Qanlı Yanvar filminin yaradıcı heyəti ilə görüş zamanı filmin rejissoru Vahid Mustafayev belə dedi. Mətbuat konfransını izləyək. 20 yanvar hadisələrindən bəhs edən Qanlı Yanvar filminin yaradıcı heyəti ilə görüş keçirildi. Tədbir şəhidlərin xatirəsinin bir dəqiqəlik sükutla yad edilməsi ilə başladı. Azərbaycanda bir neçə hadisələr var, tarixi hadisələr var ki, onlar təəssüflər olsun ki, bir bədii nöqtəyi nəzərindən filmə alınmayıb. Və Azərbaycan rejissorları bu sahədə çalışırlar və əllərinə gələn edirlər ki, bunları ərsiyə gətirsinlər, filmlər çəkdirsinlər ki, gələcək nəsillər bu hadisələrlə daha yaxından tanış olsunlar, onun təfərrüatını bilsinlər və hər şeydən əvvəl vətənpərvərlik yolunda öz böyük bacı qardaşlarının şücaətini, qəhrəmanlığını, öz valideynlərinin öyüd nəsihətlərini və bu yolda gördüyü vacib işi vətənpərvər ruhunda böyütdüyü uşaqları və onların bu missiyasını görsünlər. Mətbuat konfransında filmin rejissoru Vahid Mustafayev və digər dövlətlərdən dəvət olunan aktyorlar iştirak etdi. Bu rol mənim üçün maraqlıdır. Canlandırdığım qəhrəmanım vəziyyətə görə uyğunlaşan və sevən bir qadındır. Baş rolu canlandıran həmkarım Faiq Mirzəyevə qarşı isə xüsusi simpatiyam yarandı. Eyni zamanda Lane Davis-lə də tanış olmağıma şad oldum. Ümumiyyətlə, yaradıcı heyətin iş prosesi insana müsbət təsir göstərir. Ekran əsərində məşhur amerikalı aktyor Lane Davis, Türk kinosunun canlı əfsanəsi Nebahat Çehre, İrandan dəvət olunan kino operator Afşin Əlizadənin başçılıq etdiyi çəkiliş qrupu azərbaycanlılarla çalışıb. Rejissor bildirib ki, azadlıq arzusu təkcə bir millətin mənəvi sərvəti deyil. Milli azadlıq mücadiləsi bütün dünyaya tanış və doğma olan şərəfli hissdir. Müstəqillik uğrunda bütün xalqlar, o cümlədən də filmin çəkilişinə cəlb edilən millətlərin nümayəndələri də uzun müddət mücadilə aparıb, vuruşub və öz müstəqilliklərini qazanıblar. Hər tərəfin öz həqiqəti və məsuliyyəti var. Bu, gələcək nəsillər üçün mən düşünürəm şəxsən ki, çox vacibdir ki, heç kim bilmir gələcəkdə kiminə gözləyir və biz həmişə hər şeyə bir millət olaraq, bir toplum olaraq hazır olmalıyıq. Rejissor onu da nəzərə çatdırdı ki, adı çəkilən filmin bir çox ölkələrdə nümayişi və festivallara göndərilməsi də nəzərdə tutulur. Həftənin mədəni gündəmində yalnız ekran əsərləri yer almır. Teatr səhnəsinə nəzər salırıq. Gənc Tamaşaçılar Teatrında Şeytan Ailəsi adlı əsər əsasında səhnələşdirilən Ağ Ölüm tamaşasının premyerası keçirildi. Anası ha çalışır ki, onda bir ümid tapır hər dəfə ki, oğlunu sağaltsın. Hətta onu bir dəfə müalicəyə də göndərir, amma bunun bir xeyri olmur. Və bu oğul hamını məhv eləyə, özünü, öz sevdiyi qızı, öz uşağını hamını məhv eləyə, axırda da özü də ölümə gedir. Yəni ki, bunu göstərməyə çalışırıq ki, ən yaxşı yol odur ki, heç o barədə düşünüb, heç onda çıxış yolu tapmayın siz. Sözü gedən tamaşa bir ailənin dramından bəhs edir. Səhnə əsərinin quruluşçu rejissoru Ailə Osmanova, quruluşçu rəssamı isə Elxan Sərxanoğludur. Əsas rolları əməkdar artist Nübar Novruzova, aktyorlar Rəzaq Məmmədov, Vüsal Mehrəliyev, Zülfiyə Alhüseynova, Səbinə Məmmədova, Manaf Dadaşov və Anar Seyfulayev canlandırdı. O məndən başqa heç kimə lazım deyil, heç durma atasına da. Atasından çoxdan izləndərim. O bacardı, bacardı. Nəsə bacardı, mən bacardı. Onu yeri də malicəyə parma lazımdır. Nə dedim, onun pulun yox. Gəlin, 20 manat pulun var. Onu da gizlət düşəndir. Zahir aparmaq. Deyir də ki, bu evdir, evdir işinin adıdır. Mən burada varam. Bu kişiyə bir kitabsa, bu 500 manat, 4 kitabsa. Qeyd edək ki, Mədəniyyət və Turizm Nazirliyinin təsdiq olunan tədbirlər planına uyğun olaraq və Azərbaycan Prezidentinin narkotik vasitələr və psixotrop maddələrdən istifadəsi və qanunsuz dövriyyəsinə qarşı 2013-2018-ci illər üçün dövlət proqramı hazırlanıb. Tamaşa bu proqram çərçivəsində təqdim edildi. Biz şair itirmişik, qoynunda da göyləri. Bəstəkar itirmişik.
ruhu xalqın bəstəsi, yaralanıb yurdumun muğamı şikəstəsi. Ağrı sonsuz olanda ölçüyə gəlməz qəti. Qusar Dövlət Ləzgi Dram Teatrında səhnələşdiriləcək Böyük Ömrün Dastanı adlı tamaşanın yekun məşqləri keçirilir. Tamaşanın ssenari müəllifi xalq yazıçısı Zəlimxan Yaqubdur. Səhnə əsərinin ideya müəllifi və rejissoru isə teatrın bədii rəhbəri Faiq Qardaşovdur. Tamaşa ümumili lider Heydər Əliyevin xatirəsinə həsr olunub. Ulu öndərin işləyən, sevən bir insan kimi qərar aldım ki, Zəlimxan Yaqubun bu poemasını səhnələşdirim. Gələn həftədən biz məktəblilərə, idarələrə bu əsəri anım günüm günlərində cəmaata təqdim edəcəyik. Bu istiham buləngər, bu çalxantı, bu axın. Torpağa çallar əziz, hatta yaxınlar yaxın. Əsərin səhnələşdirilməsində 60 nəfərli aktyor heyət iştirak edir. Teatrın bədii rəhbəri Faiq Qardaşov bildirir ki, tamaşaya bacarıqlı aktyorlarla yanaşı Qusar Şəhər bir sayılı orta məktəbin istedadlı gəncləri də qatılıb. Ümumilikdə tamaşanın ərsəyə gəlməsində 300 nəfərli yaradıcı qrup çalışır. Kompozisiyada mən Eloğlu rolunda çıxış eləyirəm. Bu rolun öhdəsindən nə dərəcədə gəlmişəm, əlbəttə onu tamaşaçılar özləri qiymətləndirəcək. Çox məsuliyyətli və çətin roldur və mən çalışmışam ki, bu rolun öhdəsindən öz bildiyim qədər, öz yaradıcılıq imkanlarıma uyğun dərəcədə öhdəsindən gəlim. Məşqlər dekabrın 5-də yekunlaşıb. Tamaşa ilk dəfə dekabrın 8-də Qusar Şəhər Mədəniyyət Evində nümayiş etdiriləcək. Hörmətli tamaşaçılar, bu dəfə Lənkəran Dövlət Dram Teatrı Şərəf Başbəyovun Dəmir Qadın piyesini səhnələşdirir. Piyesdə qadın zəhmətinin heç nəylə əvəz edilmədiyi göstərilir. Piyes komediya janrında olsa da ağır iş rejimində işləyən qadınların faciəvi həyatı önə çəkilir. Əsas rolları Respublikanın əməkdar artisti Sucətli Mirzəyev, Aynur Əhmədova, Qızılgül Quliyeva, Əlbaba Əsgərov və başqaları oynayır. Tamaşa yaxın günlərdə teatr sevərlərə təqdim olunacaq. Düyməni buradan basırsan, qıçqaracaq. Robot başlayır hərəkət eləməyə. Əssalamu əleykum. O, gördün, qıçqaracaq. Bizim teatrımızda bir neçə tamaşa hazırlanır. Onunla bərabər paralel olaraq Özbək yazısı Şərəf Başbəyevin Dəmir Qadın əsəri hazırlanır. Bu əsər ağır insan əməyindən gedir və bunun nəticəsi olaraq qadınların pambıq sahalarında, tarlalarda əziyyət çəkərək qəpik quruş kazanmaları, hətta o pambığı yığıb özləri, belə deyək də, balışa qoymağa pambıq tapmamalarından, ağır əməyin zəhmətindən gedir. Burada deməli Alimtay bir robot qadın düzəldir və bu robot qadın pambıq yığan qadınları əvəz eləməli idi. Bu robot qadın o qədər çalışır ki, hətta bu ağır zəhmətə robot özü də dözə bilmir. Partlayır, dağılır və insanlara deyir ki, bu ağır zəhmətdən siz nə qazanırsınız? Mən dəmirliyimdən dözmədim. Mədəniyyət elm və sənətdən ibarətdir. Teatr isə sənətin başqa qisimlərini birləşdirir. Bu fikrin müəllifi Cəfər Cabbarlıdır. Yazıçı yaradıcılığa lirik şeirlərlə başlasa da, ən gözəl əsərlərini dramaturgiya janrında yaradaraq Azərbaycanın görkəmli dramaturqu və teatr xadimi kimi tanınır. Xızıda Cəfər Cabbarlının 115 illiyinə həsr olunan tədbir keçirildi. Xızı rayonunda görkəmli dramaturq, teatr və kino xadimi Cəfər Cabbarlının anadan olmasının 115-ci il dönümü qeyd olunub. Tədbir iştirakçıları öncə Cəfər Cabbarlının abidəsi önünə əklil və gül dəstələri qoyublar.
bu tədbir Azərbaycan Milli Elmlər Akademiyası, Nizami adına Ədəbiyyat İnstitutu, Azərbaycan Yazıçılar Birliyi, Xızı Şəhər İcra Hakimiyyəti və Cəfər Cabbarlının Bakıdakı Ev Muzeyinin birgə təşkilatçılığı ilə həyata keçirilir. Çox sevinirik ki, bugünkü tədbir bizə qismət oldu və yəqin ki, ümid edirik ki, heç olmasa ildə bir dəfə böyük yazıçının doğulduğu bu Xızı şəhərində onun biz gəlib bu ad gününü, doğum gününü qeyd edəyik. Heydər Əliyev mərkəzində təşkil olunan tədbirdə filologiya elmləri doktoru Cəfər Cabbarlı isminin araşdırıcısı Asif Rüstəmli dahi yazarın Azərbaycan ədəbiyyatındakı və mədəniyyətindəki xidmətlərindən söz açıb. O bildirib ki, 35 illik ömrünün 20 ilini ədəbi yaradıcılıqla məşğul olan ədib lirik və satirik şeirləri, poema və hekayələri, eləcə də tərcümələri, dram əsərləri ilə ədəbiyyatımızda böyük şöhrət qazanıb. Cəfər Cabbarlı xüsusilə gizli çap olunan İstiqlal qəzetinin fəaliyyətində fəal iştirak edir. Xüsusilə dövlət çevrilişi ilə, yəni Xalq Cümhuriyyətinin sübutu ilə bağlı İstiqlal qəzetində gedən baş məqalələri Cəfər Cabbarlı və Müstəbalı Məhəmmədzadə yazmışdır. Yubiley mərasimində Azərbaycan Yazıçılar Birliyinin katibi İlqar Fəhmi, Cəfər Cabbarlının Ev Muzeyinin direktoru, ədibin nəvəsi Qəmər Seyfəddin qızı, filologiya elmləri doktorları Şirindil Alışanlı, Tahirə Məmməd, Gülşən Əliyeva, şair Oktay Rıza, xalq artisti, aktrisa Məlikə Əsədova və başqaları çıxış ediblər. Mən nə etmişsə yalnız sənin üçünəm. Öz varlığımı, öz eşqimə qurban verdim. Fəqət mənə anlamadılar. Mən aldatmalar, mənim könlümü, iradəmi zorladılar. Yaradıcılığa şeirlə gələn Cəfər Cabbarlı Azərbaycan dramaturgiyasına Almaz, Aydın, Solğun Çiçəklər, Sevil, Od Gəlini, Oktay Eloğlu kimi ölməz səhnə əsərləri bəxş edib. Cəfər Cabbarlı eyni zamanda milli kino sənətimizin inkişafında da misilsiz xidmətləri olan fədakar ziyalılarımızdandır. O həm ilk milli kino senarist, kino rejissor, həm də Azərbaycan kinosuna ilk milli kadr gətirən kino xadimidir. Musiqi ruhun qidasıdır. Növbəti konsertin sədası Muğam mərkəzindən gəldi. Axşamüstü Qarabağdan adlanan konsertdə solist Vüsaliyyə Musayeva onu dinləyənlərə zövqlü anlar bəxş etdi. Müəllimləri qarşısında çıxış edən Vüsaliyyə xanım konsert buraxılışını imtihanda adlandırdı. İzləyək. Ötən həftə Muğam mərkəzində opera və balet teatrının solisti Vüsaliyyə Musayevanın konserti baş tutdu. Axşamüstü Qarabağda adlı solo konsert xanəndənin sözlərinə görə onun növbəti imtihanıdır. Mənim üçün çox məsuliyyətli və çətin, eyni zamanda da fəxr edici bir amillərdən biridir ki, mən də solo konsert, ilk dəfə olaraq solo konsert verirəm. İnşallah, yəqin ki, ümid edirəm ki, dinləyicilərin və tamaşaçıların yəqin ki, zövqünə oxşayacaq bir repertuarımız olar. Təbii ki, repertuar zəngindir, hər bir muğamdan var. Gənc xanəndəni Şahnaz İnstrumental Ansamblu müşahidə etdi. Bir saat davam edən konsertdə Səid Rüstəmov, Cahangir Cahangirov, Bəhram Nəsibovun mahnıları da səsləndi. Dinləyicilərin sırasında Vüsaliyyə xanımın müəllimləri, ustad xanəndələr, xalq artistləri Nəzakət Teymurova, Canali Əkbarov, Ramiz Quliyev, Məsum İbrahimov, əməkdar artistlər Feyruz Səxavət və Qəzənfər Abbasov əyləşmişdi. Konsert Qarabağ şikəstəsi ilə yekunlaşdı. Solistin imtahan adlandırdığı konsert uğurla keçdi. Çünki gələn gürültülü alqışlar bundan xəbər verirdi. Tədbirlər, xatirələr, ümumiyyətlə, ən əziz günlər kağız üzərində əbədləşdirilir. Müxtəlif fakültələrdən olan tələbələrin bir araya gəldiyi və sərbəst mövzuda işlədikləri zövq adlı foto sərgini izləyək. Azərbaycan Dövlət Rəssamlıq Akademiyasında zövq adlı foto sərgi keçirildi. Sərgidə müxtəlif fakültələrdən 40 tələbənin 250 foto əsəri nümayiş olundu. Özüm foto ilə çoxdan məşğulam və mənim qrup yoldaşım var, Ulya Xəlilova. Bizim müəllimimiz Tahir müəllim fotoqrafdır, peşəkar fotoqraf. Onun dərsində ona biz qərar verdik ki, bəlkə sərgi təşkil edək. Bu ideya bizim ikimizdən gəldi əvvəlcə. O da razılıq verdi və biz başladıq deadline qoymağa ki, həmin vaxtda tələbələr öz işlərini göndərsinlər. Onlar öz işlərini göndərəndən sonra biz aralarından seçim elədik. Demək
olar ki, bəzi işləri ixtisar elədik, amma yaxşılarını seçdik. Burada həm həvəskar tələbələr var, həm də ki, professional dərəcədə foto ilə məşğul olan insanlar var. Bugünkü sərgidə elə oldu ki, seçiləndə hamısı ağ-qara seçildi. Özüm də gələndən sonra fikir verdim ki, hamısı ağ-qaradır. Əslində, rəngli də işlərim çoxdur. Əsasən, bölgələrdə çəkilən fotolarda daha çox sərbəst mövzulara üstünlük verilib. Bu isə öz növbəsində gənclərə tərzini və iş dünyasını təqdim etmək üçün yaxşı fürsət yaradır. Bütün dünyada bugün hətta rəngkarlıqla birlə bir otaqda fotoya verilir. Çünki foto janrı çox maraqlıdır. Çünki həyatın elə anları var ki, onu fotona tutmaq olar. Foto sərginin açılışında xalq rəssamları Arif Hüseynov, Fuad Salayev və başqaları iştirak etdilər. Qeyd edək ki, qalib gələn tələbələrə diplomlar, digər rəssamlara isə həvəsləndirici sertifikatlar təqdim olundu. Sərgi dekabrın 10-una qədər davam edəcək. Bu həftə olan işimizi başa vurduq. Unutmayın, biz mədəniyyətinizi ilə gedirik. Siz də bizi izləyin. Vətən buradan başlayır. Hələlik.